Səyyar asan xidmətə müraciətlərin sayı əvvəlki dövrlə müqayisədə indi çoxdur. Karantin rejimi sərtləşdiriləcəyindən müraciət edənlərin sayı daha da artıb. Hazırda xidmətin avtobuslarından biri Xırdalan şəhərində fəaliyyət göstərir. Maska, məsafə, növbə qaydaları çərçivəsində səyyar asan xidməti 14 gün 5 saat ki, çatdığı 13-cü punkta Xırdalan şəhərinin mədəniyyət evi qarşısında xidmətini davam etdirir. Bu il bura xidmətin son dayanacağıdır, dekabr ayının 24-ü isə son iş günüdür. Dekabrın 14-dən karantin rejimi yenidən sərtləşdiriləcəyindən səyyar asan xidmətə müraciət edən vətəndaş sayında artım müşahidə edilir. Səyyar asan xidmət məntəqələri vətəndaşların yaşayış və iş yerlərinə yaxın ərazidə fəaliyyət göstərdiyindən onlar üçün daha əlverişlidir. Burada karantin qaydaları çərçivəsində əhaliyə operativ xidmət göstərilir. Göründüyü kimi hal-hazırda vətəndaş müraciətində aktivlik hiss olunur və bu vətəndaş müraciətlərini biz karantin qaydaları çərçivəsində yəni maskadan istifadə etməklə, dezinfeksiyacı məhsullardan istifadə etməklə, sosial məsafəni qorumaqla bir-bir qəbul edib xidmət göstərilir. Vətəndaşlar xidmət pəncərələrinə bir-bir buraxılırlar. Xidmət yerini tərk etdikdən sonra digər vətəndaşı biz yəni qəbul edirik. Gün ərzində 100-dən artıq vətəndaş səyyar asan xidmətə müraciət edir. Mən şəxsiyyət vəsiqəmi itirmişdim, o yüzden geldim şəxsiyyət vəsiqəsini almaq üçün. Növbə gözlədim, amma içəridə çox asan oldu. 10 dəqiqə olar məşğul oldular. Xidmət sahələrinə əsasən notariat fəaliyyəti, şəxsiyyət və sürücülük vəsiqələrinin ümumi vətəndaş pasportunun verilməsi və dəyişdirilməsi, əmək pensiyaları, yaşayış evləri, mənzillər üzərində mülkiyyət hüquqları çıxarışlarının verilməsi, daşınmaz əmlak, bank və tibbi xidmətlərə aiddir. Qeysər İmanov, Rövşan Ağalarov, Günay Bünyadzadə, Sabir Bilalov, Xəbərlər.